Hal-hazırda yanında durduğum logotip Elnara Olaxtaçıraya məxsusdur. Telefon nömrə 079-10-16. Şirkət yay mövsümü ilə əlaqəli gözəl və cazib bir kampaniyaya başlayıb. Belə ki, bir həftəlik şirkətdən avtomobil icarəyə götürən şəxs 2 gün olaraq pulsuz, ödənişsiz olaraq avtomobillə təmin və təchiz edilir. Əgər yaşınız 21-dən yuxarıdırsa və sürücülük vəsiqənizdə müvafiq kateqoriya varsa, onda mütləq və mütləq 070-910-16 nömrəsinə zəng vurun və istədiyiniz avtomobili sifariş verin. Eldaroğlu Avtokirayə sizə ən yaxın avtomobil kirayəsi. Telefon nömrələrini bir daha xatırladaq. 070-910-16. Onu da unutmayın ki, şirkət bütün növ, yəni bütün sinifə aid olan vətəndaşlarımızı, yəni imkan baxımından nəzərə alıb, şirkətin avtoparkında bir sutqalıq qiyməti 30 manatdan başlayaraq avtomobillər var və hamısı saz vəziyyətdədir. Bizə güvənə bilərsiniz və bizim avtomobillərdən ailəvi və şəxsi səyahətlərinizi həyata keçirə bilərsiniz. Onu da vurğulayım, bu da şirkətdə yenilikdir. Əgər siz toy günlərinizdə, nişan günlərinizdə, ad gün olsun, fərq etməz. Həmən o, belə deyək, xoş gününüzün kartejini, yəni avtomobil karvanını məhz Eldaroğlu Avtokirayəyə sifariş versəniz, toy karvanının əsas avtomobili, bəcəlin üçün nəzərdə tutmuş avtomobil sizə hədiyə olaraq veriləcək. Beləliklə, Eldaroğlu Avtokirayə ölkədə rəqibsiz avtomobil kirayə şirkətidir. Telefon nömrələrini xatırladım, 070-910-16. Digər sponsorumuz isə Giresun Dövlət Universiteti Türkiyə Cümhuriyyətində yerləşir. Özəl universitet deyil, bunu xüsusi olaraq vurulub, dövlət universitetidir və universitetə qəbul sadəcə atestatladır. Və burada Giresun Dövlət Universitetində təhsil ödənişsizdir. Bəli, tamamilə doğru eşitdiniz, ödənişsiz təhsil sadəcə atestatla. Universitetdə, belə deyək, ən lazımlı və dövrün tələblərinə cavab verən fakültələr fəaliyyət göstərir. Bunlardan eğitim fakültəsi, fən fakültəsi, yəni burada biologiya, coğrafiya, fizika, yəni müəllimliyi, belə deyək, fakültələri var. Konservatoriya fakültəsi orada fəaliyyət göstərir. İqtisadi idarə etmə və iqtisadi bilimlər, İslam elmləri fakültəsi, mühəndislik, tibb fakültəsi və menecment, turizm fakültələri bu Giresun Dövlət Universitetində fəaliyyət göstərir. Dəyərli valideynlər, dəyərli abituriyentlər, xahiş edirəm, diqqətli olun. Yəni, artıq qəbul imtihanlarına sayılı günlər qalıb. Odur ki, işbazlar artıq meydandadır. Sizlərə, abituriyentlərə və valideynlərə xaricdə yağlı-yağlı təhsil imkanları vəd edirlər. Amma inanmayın, yəni bu yağlı vədlərə aldanmayın. Yalnız və yalnız xaricdə təhsil almaq istəyirsinizsə, Giresun Dövlət Universitetinə güvənə bilərsiniz. Giresun Dövlət Universiteti adından da bəlli olduğu kimi Dövlət Universitetidir və Türkiyə Cümhuriyyəti tərəfindən dəstəklənir. Universitetin rektoru da, belə deyək, azərbaycanlı bir xanım əfəndidir. Odur ki, əziz valideynlər, övladınızı könül xoşluğu ilə məhz Giresun Dövlət Universitetinə əmanət edə bilərsiniz. Giresun Dövlət Universiteti həqiqətən də, belə deyək, ən faydalı bilimlər verən universitetlərdən biridir və eyni zamanda da güvənlidir. Universitetin təqdim etdiyi diplom Azərbaycanda tanınır və qəbul olunur. Ona görə də heç bir tərəddüd etmədən Giresun Dövlət Universitetinə müraciət edin və Türkiyədə təhsil haqqı ödəmədən ödənişsiz təhsillə təhsilinizi alın və oradan Azərbaycanımıza diplomla gəlib burada istədiyiniz peşədə, istədiyiniz sahədə işləyə biləcəksiniz təbii ki. Giresun Dövlət Universitetinin Azərbaycan nümayəndəliyi Harvard tədris mərkəzidir. Mən hal-hazırda Harvard təhsil mərkəzinin əlaqə telefon nömrələrini sizlərə xatırlatmaq istəyirəm. Xahiş edirəm, nömrələr ekrana gəlsin. Beləliklə, 051-397-60-00, 051-390-99-40, 051-390-99-20. Universitetə e-mail ilə də müraciət edə bilərsiniz. info@harvard.az. Dəyərli izləyicilər, siz hal-hazırda bu verilişi izləyə-izləyə də olsa belə zəng edə bilərsiniz. Sutkanın günün 24 saatı, yəni bu nömrələr aktivdir, sizin zənglərinizə cavab veriləcək həmən bu nömrələrdə. Mənim təqdimatımdan, mənim izahatımdan, əgər sizə qaranlıq qalan hər hansı bir sual da varsa, yenə də bu nömrələrə zəng edib əlavə məlumat ala bilərsiniz. Ondan əlavə əlimdə tutduğum bu reklam broşurları da universitetə aiddir. Siz bizim Dünya Televiziyasının mühafizə otağına gələrək məhz bu bukletləri əldə edib buradan ətraflı və geniş məlumatlar əldə edə bilərsiniz. Beləliklə, Giresun Dövlət Universiteti ən güvənli universitet.